Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram sizinlə, mən siyasi blogger Orxan Ağayevdir. Bəli, şok bir video. Bəyənin və paylaşın. Abunə olun kanala. Leyla Əliyeva 5 aylıq hamilədir. Bəli, bunu Vidadi İskəndərli iddia edir. Və Vidadi İskəndərliyə də həmən oteldə işləyən insanlar məlumat verib. Deməli, Leyla Əliyeva Yahudi milyoneri ilə Rusiyanın Moskva şəhərində belə bir otel var, Ukrayna qastincası. Həmən bu Ukrayna qastincasında görüşür və bir mərtəbə şəxsən Əliyevlərə məxsusdur. Bir mərtəbə. Burada vaxtı ikən Mehriban Əliyeva da Lukashenko ilə Putinlə görüşüb. İndi də Leylanın bir yerini dağıdırlar. Həmən bu mehmanxanada. Bilirsiniz, niyə bu sözləri deyirəm, dağıdırlar. Çünki bunlar öyrəşiblər, verə-verə gəlməyə qabağa. Bunlar bizim dünyada adımızı batırıblar. Bunlar Azərbaycan xalqının, belə deyim də, imicini zədəliyiblər. Bu dırnaqarası prezident, ölkə başı, hara baxır? Öz qızlarına belə yedi yana bilməyən, öz arvadının bir yerinə sahib ola bilməyən İlham Əliyev, sən ölkəni necə idarə edə bilərsən? Ay, mən deyən. Əziz dostlar, deməli, Leyla Əliyeva 5 aylıq hamilədir və bunu hal-hazırda gizlədirlər. Və həmən bu yahudi də Leyladan uşaq istəyir. Mənə çox maraqlıdır. Nəyə görə bunun anası, qızı gedib ancaq Niyabrezinlulardan yapışırlar? Müsəlmanlardan xoşları gəlmir. Yəqin bunlara onlar ləzzət edir. Axı, özləri də bizim millətdən deyil, başqa millətdəndilər. Və bunlar özlərinə pulla nigger zakaz eləyənlərdən biridir. Həm anası, həm balası. Ana gəzdiyi budağı, bax, bala budaq gəzər. Bax, bu misalı, həqiqətən də bu atalar sözünü elə bilənsin deməyiblər. Əziz Azərbaycanlılar, ayılın, görün ki, Azərbaycan xalqının imicini kimlər yerə vurur və necə yerə vururlar. Çox təəssüf ki, bunlar hələ də ölkənin başındadırlar.